necə nefinə antivirus yüklənib. Çox təəssüf ki, bir çox anlayışlar kimi xəstəliklərin də dərdi olanları, aktual sayılanları var. Onlardan biri də hipertaniya xəstəliyidir. Bugün antivirus da həmin xəstəlik haqqında danışacaq. Qunağımız isə bioloji təbabət klinikasının kardiyologu Aynur Məmmədovadır. Cü ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Xoş gəlmişsiniz Aynur xanım. Sağ olun. Ümumiyyətlə, antivirusun studiyasına artıq kifayət qədər də daxil olan sualların nəticəsində biz düşündük ki, nəhayət ki, antivirusun studiyasına kardioloq dəvət etməliyik ki, biz əhali arasında çox aktual olan bir problemdən danışaq ki, bu da hipertaniya xəstəliyidir. Ümumiyyətlə, xoş gəlmişsiniz, necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Demək, hipertaniya xəstəliyi el arasında çox populyarlıq təşkil edir. Yəni, hər kəs artıq bir problem varsa, təzyiqim yuxarıdır, doktor, deyib şikayət edirlər. Ümumiyyətlə, bu amma biz düşünsək ki, xəstəlik kimi formalaşıb illərdir. Bu xəstəliyin bir adı var, hipertaniya xəstəliyi və kardioloji praktikada ən ön sıralarda duran bir xəstəlikdir. Bəli. Nədir hipertaniya? Hipertaniya xəstəliyi arterial təzyiqin normada müəyyən olmuş həddən yüksək olmasıdır. Arterial təzyiq nə deməkdir? İlk öncə onu qeyd edim. Yəni, arterial təzyiq ürəyin orqanizmi qanla təmin etmək üçün istifadə etdiyi gücüdür. Normada arterial təzyiq 140-90 mm civə sütunundan aşağı olmalıdır. Yəni, bu rəqəmlərdən yüksək olarsa, bu zaman hipertaniya xəstəliyi haqqında düşünülür. Amma bunun üçün yəni, düzgün diaqnoz qoyulması üçün ilk öncə təzyiq düzgün şəkildə ölçülməlidir. Bunun üçün yəni müayinədən əvvəl müayinə olunan şəxs ən az 15 dəqiqə ərzində sakit rahat oturmalıdır. Yəni spirtli içki, kafeinli içki, siqaret qəbul etməməlidir. Qol düzgün şəkildə yerləşdirilməlidir. Qola uyğun düzgün manjet seçilməlidir və düzgün şəkildə ölçüldükdən sonra və əgər 3 dəfə həkim tərəfindən ayrı-ayrı vaxtlarda ölçülüb 140-90 və daha yüksək rəqəmlər görülərsə, artıq bu zaman hipertaniya xəstəliyindən söz gedə bilər. O zaman rast gəlmə tezliyi nə qədər çoxdur? Yəni, mən doktor olaraq bilirəm, informasiya var ki, əslində çoxdur. Çünki hər müraciət edən pasientin, deyək ki, çox faizi arterial təzyiqin çox olmasında, yəni hipertaniyalla şikayət edirlər. Amma bir xəstəlik kimi rast gəlmə tezliyi, kardioloqla müraciətlər nə qədərdir? Çox təəssüf ki, son zamanlar çox geniş yayılmışdır. Yəni, belə müəyyən olunub ki, dünya səviyyəsində 1 milyarddan artıq insan bu xəstəlikdən əziyyət çəkir. Və hələ, yəni nə qədər, hər 3-4 nəfərdən birində bu xəstəlik qeyd olunur. Və 20-50% hallar isə hələ diaqnoz qoyulmamış hallardır. Yəni, nə qədər insanlarda bu xəstəlik var, lakin bilirik ki, çox hallarda diaqnoz qoyulmur və yaxud bilirlər, həkimə müraciət edilmir. Yəni, bəzən ciddi yanaşılmayan hallar mümkün olur. Yəni, ona görə tam statistik nəticə olmasa da kifayət qədər yəni, geniş yayılığı müəyyən olunmuşdur. Ümumiyyətlə, daha çox kimlərdə rast gəlinir? Yaş kateqoriyasını müəyyənləşdirsək, cinsiyyət olaraq müəyyənləşdirsək? Əvvəllər daha çox yəni hipertaniya xəstəliyini yaşlı insanların xəstəliyi kimi müəyyən edirdilər ki, 50-60 yaşdan yuxarı insanlarda rast gəlirdi. Amma çox təəssüf ki, günümüzdə artıq cavan insanlarda da rast gəlinir. Yəni elə bugün bizim rastlaşdığımız bir xəstədə, yəni cavan bir xanımda, 16 yaşında bir xanımda yüksək təzyiq müəyyən olunmuşdu. Çox təəssüf ki, son zamanlar cavan insanlarda daha çox rast gəlinir və əvvəllər də yəni daha çox kişilərdə rast gəlinirdi. Adətən 50 yaşına qədər daha çox kişilərdə rast gəlinir. 50 yaşdan sonra, yəni qadınlarda menopauza dövründən sonra bu nisbət demək olar ki, bərabərlənir. Yəni həm qadınlarda, həm kişilərdə eyni dərəcədə rast gəlməsi müşahidə olunur. Onda Aynur xanım, əslində biz düşünsək ki, yəni illərlə bu strateji formalaşmışdı ki, sanki yaşlı insanların xəstəliyidir və doğru buyursunuz ki, eyni zamanda kişi fərdlərində çox müşahidə olunurdu və belə bir mövcud vəziyyəti də özümüz üçün müəyyənləşdirmişdik ki, əslində Azərbaycanda əhali olaraq biz nə qədər ki,
metabolik xəstəliklərdən əziyyət çəkirik. Eyni zamanda ürək qan damar sisteminin xəstəliklərindən əziyyət çəkən ölkəyik və daha çox da məsələn kişilərin deyək ki, bioloji ölümünün tezləşməsinə səbəb olan faktorlardan da biri ürək qan damar xəstəlikləridir. Və deyək ki, infarkt tutmaları və s. və hamısının başında əslində hipertoniyanın da gedişatını görürdük, bu mənzərəni də görürdük. Və nədən də artıq özünüz dediyiniz kimi bu mənzərəni doğrudan mən də çox rastlaşıram ki, bu xəstəlik özü belə cavanlaşır və indi deyək ki, heç bir xəstəliyi olmayan insan sanki hipertoniyanı bir şikayət formasında qanuna uyğunluq kimi müəyyənləşdirib ki, bu sanki belə olmalıdır. Belə qəbul edilir ki, qəbul olunur. Təzyiqim yuxarı idi, doktor filan tədbirlər, limon içdim və s. nəsə etdim tədbirlər ki, aşağı düşdü və yaxud da aşağıdır deyə hipertoniya məsələsi də var ki, bu da bir ayrı mövzudur. Yəni, cavanlaşmanın səbəbi nə ola bilər? Bir kardiyoloq olaraq sizin mövqeyiniz? Məsələn, bu istəyərdə. İlk öncə onu qeyd edim ki, hipertoniyanın əmələ gəlməsinə təsir göstərən bir sıra faktorlar var. Aha, o zaman faktorlara toxuna. Bəli, bir sıra faktorlar var ki, bunlar da yəni cavan insanlarda da ona bağlıdır ki, zərərli vərdişlərdən çox istifadə olunur. Artıq çox təəssüf ki, yəni biz Azərbaycan xalqı olaraq yağlı yeməkləri çox sevirik. Yəni hipertoniyanın əmələ gəlməsinə az sonra qeyd edəcəyim faktorlar, amma ilk sual verdiniz bununla başlayım ki, qidalanma tərzi, yəni artıq çəkib piylənmə, xolesterin yüksəkliyi təzyiqin əmələ gəlməsinə təsir göstərən faktorlardandır. Yəni cavan insanlarda da müxtəlif səbəblərdən qidalanma yüksək olduqda ya ağır yağlı yeməklər yedikdə, yəni az əvvəl günümüzün ən böyük problemlərindən bir az hərəkətli həyat tərzi. Bəli. Yəni oturaq həyat tərzi, bütün işlərimizi texnika əsrində yaşayırıq təbii ki. Ona görə də bütün işlərimizi oturduğumuz yerdən həll edirik və bu sanki bizə bir zövq verir ki, hə çox asan həll etdim, oturduğum yerdən həll etdim. Bəli. Amma düşünmürük ki, bunun sonrakı arxasında nə qədər böyük fəsadlar var. Yəni piyada xəstələrə deyəndə ki, piyada hərəkət, yox, axı mən heç hərəkət etmirəm, yox, mənə çətindir piyada hərəkət etmək. Bunu bir həyat tərzimizə çevirmişik ki, daha az hərəkət edək, işlərimizi daha rahat həll edək. Bəli, tamamilə doğrudur və bir dietoloq olaraq düşünürəm ki, borcumdur bu hissədə, ki mövqeyimi deyim ki, demək ki, ən başlıca faktorlardan biri əslində qeyri-düzgün qidalanmadır. Həmişə söylədiyim bir ifadə var ki, qida Tanrının bizə bəxş etdiyi ən böyük ödüldür, amma onun qeyri-düzgün şəkildə qəbul edilməsi artıq xəstəliklərə səbəbdir və bu qeyri-düzgün qidalanın da içində birinci növbədə işlənmiş qidalar və təbii ki, yağlar. Biz yağ məsələsi çox aktualdır. Çünki biz ölkəmizdə işlənmiş yağlardan daha çox istifadə edirik ki, bu da hiperxolesterolemiya səbəbindən və s. də gəlir, hipertoniyaya nəticələnir ki, bir an öncə burada düzəlişlər etməmiz lazımdır, deyilmi? Təbii ki, qidalanma tərzimizdə mütləq şəkildə. Yəni, mövsümə uyğun meyvə tərəvəzlərdən daha çox istifadə etsək, sadəcə sırf meyvə tərəvəzlərdən istifadə arterial təzyiqi 5-7 mm qədər aşağı salır. Yəni, heç bir dərman istifadə etmədən. Fiziki hərəkət həmçinin 5-7 mm arterial təzyiqi aşağı salır. Görün, biz sadəcə düzgün həyat tərzi ilə artıq dərmansız təzyiqimizi nə qədər normallaşdıra bilərik. Və düşünürəm, burada eyni zamanda çayı da toxunsaq, kafeinli içkiləri çox istifadə edirik ki, çayın özü, məsələn, bizim ölkə üçün bir stereotipdir. Çay özü bu qədər çox içilməli deyil, xüsusilə tün çaydan söhbət gedir ki, bununla bir normaya biz salmışıq, sanki normativdir. Yeməkdən dərhal sonra çay içməmiz, baxın, hipertoniyanın səbəbləri içərisindədir. Bəli, təbii. Və siz qeyd etdiniz ki, az öncə gənclərdə daha çox yayılma səbəblərindən biri enerji içkiləri. Energetik içkilər. Yəni, onlar nə qədər, o içkilərdən nə qədər çox istifadə edən insanlar bizə nə qədər ağır hallarla müraciət edirlər. Təzyiq yüksəlməsi, müxtəlif ritm pozğunluqları ilə. Yəni, onsuz da zərərli vərdişlər, yəni alkoqal, siqaret yetərincə orqanizmə ziyanlı təsirlər göstərir. Və enerji içkiləri də artıq daha ağır təsirlər göstərir. Ona görə də indiki gənclərdə, xüsusən gənc idmançı olanlarda nə qədər son vaxtlar belə hallarla rastlaşırıq. Həmçinin o doping maddələr istifadə edən insanlar da bu hallarla çox rastlaşırıq. Yəni çox istifadə etdikləri anda əsas onlar üçün lazım olan effekti görmək istəyirlər, amma pərdə arxasında olan hissəni görmürlər. O zaman da bəzən gecikmiş hallar olur. O zaman da onu təbii ki, bu işin uzmanları, doktorlar görür. Heç olmasa vaxtında müraciət edərlər. Və müraciətdən söz düşmüşkən, ümumiyyətlə şikayətlər nədir? İlk şikayətlər, yəni bir xəstəlik kimi diaqnoz qoyulursa, hansı şikayətlər toplumu formasında bu diaqnoz qoyulur? Bəli, hipertoniya xəstəliyinin diaqnozunun qoyulması üçün ilk önəmli olan anamnez toplamaqdır. Yəni xəstənin şikayətlərini dinləmək. Bəzi hallar olur ki, yəni xəstədə heç bir şikayətlər olmaya bilər. Bu əslində bizim üçün yaxşı olmayan haldır. Çünki xəstədə şikayətlər olarsa bu bir siqnaldır. Xəstənin şikayətlər ola bilər baş ağrısı, baş gicəllənmə, qulaqlarda köy, gözünün önündə qaraltılar ola bilər, bəzən burun qanaxmaları ola bilər, halsızlıq, təngi nəfəslik kimi hallar müşahidə oluna bilər. Bunlar bizim üçün bir siqnaldır. Yəni, ən azından ev şəraitində bir dəfə mütləq təzyiq ölçülməlidir. Əgər bir dəfə belə ölçülən təzyiq, yəni bir neçə dəfə ölçə bilərsiniz, bir dəfə yüksək olsa belə, mütləq həkimə müraciət etmək üçün səbəbdir bu. O zaman, Aynur xanım,
İlk rəqəmlər, yəni ev şəraitində hər kəsin artıq çox şükür ki, belə bir tonometr ölçü cihazı var, inkişaf etmiş ölkəyi, yəni çoxluqda 3 nəfərdən 2-sinin evində bunu tapmaq mümkündür. Ölçərlərsə, hansı rəqəmin üzərində artıq onlar düşünməlidir ki, hə, hipertoniyadan şübhələr var, həkimə müraciət etməliyəm. Yəni 140-90 mm civə sütunu və bundan yuxarı görərlərsə, 140-90 artıq yüksək sayılır. Bəli. Yəni və bundan yuxarı rəqəmlər görərlərsə, mütləq həkimə müraciət etməlidirlər. Və daha çox belə qeyd edim ki, ailəsində irsi meylliliyi olan insanlar, 40 yaşdan yuxarı olan insanlar, hansı ki zərərli vərdişləri, yəni siqaret, spirtli içki istifadə edən insanlar, ailəsində qəflət ölüm halları, yəni ürək tutmaları olan insanlar mütləq şəkildə əgər o rəqəmi gördülərsə, yüksək təzyiq gördülərsə, həkimə müraciət etməlidirlər. Yəni irsi meylliyi olan insanlar da çox böyük risk daşıyır. Onu da qeyd edim. Sağ olun. Və onu da qeyd edim ki, bəzi hallarda heç bir şikayət olmur və ona görə də təzyiqi lal qatil, gizli qatil də adlandırırlar. Və bəzən də elə hallar olur ki, qarışıq hallar ola bilər ki, məsələn, evdə yüksək olur, həkimə gələndə ölçü zaman tamam, normal ola bilər. Və yaxud əksin olur. Evdə normal olur, həkimə gələn zaman yüksək qeyd edilir. Buna ax xalat sindromu da deyilir. Yəni belə hallar da müşahidə olunur. Onu da yəni, həkim ax xalatı görən kimi gizlənən. Bəli, ax xalatı görəndə artıq təzyiq yüksəlməyə başlayır. Çünki o da sinir sisteminə bağlı hallar olur. Onu da həkim artıq araşdırıb düzgün diaqnoz qoyur. Neyroendokrin sistemində təbii ki, bəli, burada işi var. Ümumiyyətlə biz deyək ki, bir 10 il öncəki ədəbiyyata nəzəriyyə istinad etsək, əslində əvvəllər rəqəmlər bir fərqli idi. Yəni sistolik, diastolik təzyiqin rəqəmləri deyək ki, məsələn, əvvəllər 120-dən yuxarı civə sütununda da artıq bir siqnal verirdi ki, müraciət etmək. Amma indi 140-lar deyək ki, diastolik təzyiqi demirəm, arterial təzyiqi 140-ın üzərində düşünürük. Bəlkə də bu da o faktorlara əsaslanır ki, artıq indi xəstəyə gözü cavanlaşıb, hər yüksəklik artıq xəstəyə kimi diaqnoz deyil, bu bir simptomlardır, müəyyən həyat tərzini düzəltsək bu itib gedəcəkdir. Onunla əlaqəlidir, deyilmi? Bəli, o faktorlar var. Yəni, ümumiyyətlə 120-80 normal arterial təzyiq müəyyən olunur. Və artıq onun rəqəmləri var ki, 140-159 sistolik təzyiq olanda bu birinci dərəcəli arterial hipertoniya adlanır. 160-179 ikinci mərhələsidir və 180-dən yuxarı isə üçüncü mərhələdir. Və onu da qeyd edim ki, təzyiqi ölçən zaman, yəni el arasında yuxarı və aşağı təzyiq deyil. İnsanlar hə, nəyə diqqət etsin? Yəni yuxarı sistolik təzyiqdir, aşağı diastolik təzyiqdir elmi dildə. Və bir rəqəm belə yüksələrsə ola bilər ki, yəni sistolik, yəni yuxarı təzyiq normaldır, aşağı təzyiq yüksəkdir, fərq etməz. Bir rəqəm belə yüksəkdirsə, bu artıq təzyiq xəstəliyi sayılır və yəni mütləq həkimə müraciət etmək üçün səbəbdir. Yəni bir rəqəm aşağı təzyiq yüksəkdir, hər hansı bir səbəbdən olub, stres keçirmişəm, ona görə yüksəkdir, elə deyil. Yəni o da başqa bir xəstəliklərin səbəbindən yarana bilər. Ümumiyyətlə arterial təzyiq, yəni arterial hipertoniyanın iki forması var. Birincili arterial hipertoniya xəstəliyi. Yəni hər hansı bir səbəb olmadan təzyiq xəstəliyi formalaşır və davam edir. Və bunun üçün yəni konkret müəyyən olmuş müalicə aparılır. Və ikincili arterial hipertenziya da deyilir. Yəni digər xəstəliklər fonunda formalaşır. Burada yəni böyrək xəstəlikləri, müxtəlif endokrin xəstəliklər, bəli, şəkərli diabet xəstəlikləri, yəni osteoxondroz səbəb ola bilər. Şəkərli diabeti xüsusi qeyd etmək istəyirəm, çünki şəkərli diabeti olan insanlarda əksər hallarda arterial təzyiqin yüksəlməsi halları müşahidə olur. Bunun da səbəbi nədir? Çünki hər iki xəstəlik, yəni şəkərli diabet zamanı damarların zədələnməsi baş verir. Damarların elastikliyi itir zamanla və artıq təzyiqin yüksəlməsi halları müşahidə olunur. Və həmçinin onurğa xəstəlikləri olan insanlarda da, yəni bu fəqərlər arası sinirlərin, damarların sıxılmasına bağlı arterial təzyiqin yüksəlməsi halları müşahidə olunur. Bəli, Aynur xanım, istəyərdim, məsəl üçün düşünürəm, indi bizi izləyən izləyicilər arasında yəqin ki, bu məqamı gözləyənlər var ki, çünki əhali arasında tibbi hissədən kənar özlərinin qəbul edib və mənimsəyəcəkləri tərzdə bir bilgilər formalaşıb artıq, bu yəni var. Məsələn, hansısa simptomlardan özlərini müəyyənləşdirdi, bu təzyiq yuxarı mı qalxıb, yoxsa aşağı mı düşüb? Bəzən deyirlər, deyək ki, göz qaraldı, baş ağrıdı, ciddi. 2-3 simptom var ki, bu qarışdırır. Təzyiq aşağı mı düşüb, yoxsa yuxarı mı qalxıb? İkisinin arasında bir vəziyyət qalır. Və faciə o hissədədir ki, heç evdə tonometrdə olmasın və yaxın vaxt kəsiyində bir həkimə də müraciət etmə olmasın və insan sadəcə çarəsizdir və özü müəyyənləşdirməlidir ki, burada təzyiq yuxarı mı qalxıb, yoxsa aşağı düşüb? Çünki ilk təxirə salınmaz yardım biz bilirik ki, bizim soyuducularımızdadır. El arasında belə ya limonun üzərinə gedirlər, limon yeyəcək hər kəs və yaxud da kofe içəcək. Açıqcası belədir. Amma birdən
elə ola bilər ki, təzyiq qalxıb, insan düşünür ki, təzyiq əslində düşüb və gedib kofe içər və yaxud çay içər. Hətta çay bu zaman bilir ki, tərkibi puyun alkalodlar və kafeindir ki, artıra bilərlər. Sizin bu hissədə bir tövsiyəniz, yəni istəyərdim mövqeyinizi burada bilirsiniz, necə ayırd etsinlər, səhv salmasınlar deyə? Belə qeyd edim, yəni o simptomları ayırd etmək çox çətindir. Çünki elə hal, yəni hər orqanizm fərqlidir, individualdır, hər orqanizmdə fərqli ola bilir. Ona görə hər hansı bir konkret simptom yoxdur ki, bu təzyiq aşağı düşəndə bu hal olur və yaxud yüksələndə digər bir hal olur. Onun üçün, yəni arterial təzyiq yoxlanmadan heç bir vasitə, heç bir dərman istifadə etmək düzgün deyil. Ay, çox gözəl. Bu artıq professional bir mövqeydir ki, mən bunu istəyirdim ki, deyəsiniz. Bəli, o mütləqdir. Çünki dediyimiz kimi, hər orqanizm fərdidir, baş gicəllənmə ola bilər. Bəzən olur ki, yəni mən öz yaxınlarımda, ətrafımda belə qeyd edim ki, görmüşəm ki, mənim təzyiqim düşübdür, yəni bu əlamətlər məndə həmişə təzyiq düşəndə olur. Amma əksi də, yoxladığımız zaman yüksək olur. Yəni elə bir zaman yaşayırıq ki, siz də dediyiniz kimi, tonometri əl çatmaz deyil. Yəni hər kəsin özündə olmasa, yaxınında olur. Qonşuya müraciət etsin, tapsın. Yəni tapmaq elə çətin deyil. Həyatımız hər şeydən vacibdir, dəyərlidir. Yəni kiçik bir səhvimiz bizə baha başa gələ bilər. Onun üçün diqqətli olmaq lazımdır. İndi isə qısa bir fasilə elan edək və sonra yenidən studiyamıza qayıdarıq. Bioloji təbabət klinikasında fəaliyyət göstərən genetik laboratoriya şöbəsi İnsanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən, Bərdəli genini patentləşdirən həmyerlimiz Professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə bioloji təbabət klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri, insanın genetik məlumat bazası onun 30000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi Bioloji Təbabət Klinikasında. Qısa fasilədən sonra yenidən studiyamıza qayıdırıq ki, mövzumuzu müzakirə edək. Biz həkimlərin ən yaralı yeridir və bəzən ölçürük təzyiq yüksəkdir. Qonşuya deyirik ki, təzyiqim yüksəlir. Həm mənim də təzyiqim yüksəlirdi, filan mənə filan dərmanı yazmışdılar. Və bu ən düzgün olmayan addımdır. Çünki biz xəstələrə dərman təyin edərkən, yəni xəstə sadəcə deyir ki, mənim təzyiqim yüksəlmişdir, həkim mənə bu dərmanı yazır. Amma elə deyil. Həkim o xəstədə olan bütün xəstəlikləri araşdırır, bütün halları nəzərə alır, hər xəstəyə uyğun dərman təyin olur. Çünki müxtəlif nə qədər, yəni müalicələr var, müxtəlif dərmanlar var. Təzyiq xəstəliyi mən hər zaman xəstələrə də qeyd edirəm ki, elə bir individual dərmanı yoxdur ki, bir dənə dərman olsun, bütün xəstələrə verək və normallaşdırsın. Möcüzəvi təsir göstərir. Yəni, elə bir şey yoxdur. Ona görə də kənardan alınan, qonşunun tövsiyəsi ilə alınan dərmanlar sonra çox fəsadlara səbəb ola bilər. Çünki elə bir orqanizmdə xəstəlik ola bilər ki, yəni həmin insan bilməz, onu daha da ağırlaşdırar. Bilirsiniz, mən düşünürəm ki, bu hansı xüsusiyyətimizlə əlaqəlidir? Biz bu xəstəliyə xəstəlik kimi baxmırıq. Sadəcə buna həmişə simptom kimi baxmışıq. Çünki bir çox xəstəlikdən siz dediniz arterial hipertenziya, onunla bəlkə də qatışdırılıb hipertaniya xəstəliyi əslində özlüyündə ağır, adı belə qışqıran bir xəstəlikdir ki, buna biz öz fəaliyyət müalicələr və yaxud türkə çarə müalicələr sayəsində düzələn bir problem kimi baxmayağın. Bir an öncə, yəni düzgün tonometrlə yoxlanılan ölçmədən sonra bilinəcək ki, bu arterial təzyiq yüksəkdir yoxsa aşağıdır. Bir də el arasında mən həmişə söyləyirəm, bəzən qidalar medikamentlərdən daha çox etkiləyici təsir verir bədənə. Hansısa ədviyyatlardan öz başına istifadə etməyin, bura indi biz toxuna zəncəfir, darçını el arasında çox istifadə edirlər. İnsan təzyiqini aşağı salmaq istəyib, əksi baş verib ki, bir dietoloq olaraq da mənim də mövqüm budur ki, kəsinliklə bu hissədə çox ehtiyatlı olun və sizi dəvət etməyimizdə də məqsəd bu idi ki, hipertaniya xəstəliyinin ağır bir xəstəlik olduğunu insanlara çatdıraq. Bu özlüyündə çox ağır xəstəlikdir ki, ağırlaşmaları belə ola bilər ki, buna toxunaq ki, xəstəliyin ağırlaşmaları hansı hallara apara bilər. Bəli, ağırlaşmalardan qeyd edincə indi bizi dinləyən izləyicilər biləcək, başa düşəcəklər ki, bu qədər də yüngül bir xəstəlik deyil. Nə qədər, yəni çox hallarda siz də qeyd etdiyiniz kimi ciddi yanaşmırlar, keçib gedə bilər, elə deyil. Yəni onun ağırlaşmaları, bir çox ağırlaşmaları var ki, yəni ürəkdə infarkt ola bilər, beyində qansızma, yəni insult ola bilər. Belə çatışmazlığına səbəb ola bilər, yəni gözdə hətta kör olmaya qədər gətirib çıxara bilər. Bunlar yetərincə ağır problemlərdir. Və bunların da hamısının səbəbi, yəni təzyiqdir.
Belə deyim ki, arterial hipertoniyadan əziyyət çəkənlərin 60-75%-i sırf ürək xəstəliklərlə bağlı dünyasını dəyişir. Görün, bu nə qədər böyük rəqəmdir. Və bu rəqəmləri eşitdikdən sonra artıq bir siqnal çalınmalıdır ki, hə, bu ciddidir və bəzən olur ki, insanlar xəstəliyi qəbul eləmək istəmir. Yəni, ağır xəstəliyi olduğunu bildikləri üçün, mənim təzyiqim yox, həmişə yüksəlmir, bir dəfə yüksəlir. Və biz müayinələr keçirdikdən sonra görür ki, əslində bu bir dəfənin söhbəti deyil. Yəni, uzun zamandır orqanizm bundan əziyyət çəkir ki, artıq dəyişiklər meydana çıxıb da istəyir, ürəkdə istəyir, digər orqanlarda. Amma xəstələr qəbul etmək istəmir. Amma əslində onu qəbul edib, bu xəstəliklə barışıb, onun müalicə etmək üçün çalışsalar, düzgün həyat tərzi seçsələr, daha yəni müsbət addımlar atmış olacaqlar. Tamamilə doğrudur və hətta Aynur xanım belə bir yəqin münasibətə rast gəlmisiniz yəqin sizdə. Bəzən belə deyirlər, işlək təzyiqim budur deyib özlərini aldadıb o yüksək təzyiqlə sanki bütün ömürlərini davam etməyə məhkumdular. Çünki bu artıq rəqəmi biz soruşanda mən özüm bir həkim olaraq təəccüblənmişəm ki, bu axı çox yüksək təzyiqdir. Yox doktor, bu işlək təzyiqim budur. Həmişə belə olub. Təbii ki bir mən qida mütəxəssisi olaraq bunların kilolarını kontrol edəndə düzgün qidalanma nəticəsində təzyiq düzəlir və demişəm ki, baxın, indi özünüzü necə hiss edirsiniz? Deyir, çox gözəl. Dedim, demək ki, sizin işlək təzyiqiniz anlayışı da əslində özünüzü inandırmışsınız buna. Belə bir məqam nə dərəcədə doğrudur? Yəni, işlək təzyiqlə insan o yüksək təzyiqin içərisində ömrünü davam etməsi belə bir məqam varmı? Xeyr, əvvəllər bu sözlər var idi ki, işlək təzyiq, işçi təzyiq və çox istədilər, mənim raboçi təzyiq, belədir. Əslində elə deyil. Yəni, günümüzdə bu anlayış qəbul olunmur. Və belə deyim, ola bilər ki, təzyiq yüksələr, bayaq az öncə qeyd etdik ki, heç bir əlamət verməyə bilər. Bu bizim təəssüfləndirici halımızdır ki, yəni bəzən olur çox yüksək rəqəmlər, yəni 200 qədər sistolik təzyiq ola bilər, xəstə heç bir şikayət hiss etməyə bilər. Amma bu demək deyil ki, təzyiq öz işini görmür. İndi hal-hazırda biz bir şikayət hiss etməyə bilərik, amma təzyiq öz işini görür. Artıq xəstəlik üçün mənzərə açır. Bəli, xəstə ürək zədələnir, böyrək zədələnir. Yəni, göz, yəni görmədə bəzən olur ki, təzyiq yüksəkdir ki, mənim heç bir narahatlığım yoxdur. Amma gözüm həyat görmə deyəndə gözüm zəifləyib də. Amma başa düşmür ki, yəni bu onun zərəridir, onun ağırlaşmasıdır. Zamanla daha ağırlaşmalar ola bilər. Yəni işçi təzyiq deyə bir anlayış yoxdur. Hər kəsdə və yaşdan asılı olmayaraq, hər kəsə, bəzən deyir ki, yaşlı insanda nə olacaq, bu 160-13 üçün normaldır, elə deyil. Yaşdan asılı olmayaraq, hər kəsə təzyiq 140-90 mm civəsindən aşağı olmalıdır. Və şəkərli diabetdən əziyyət çəkən insanlar isə 135-85-dən aşağı olmalıdır. Yəni, daha aşağı olmalıdır. Ona görə bu rəqəmlərə xüsusi fikir vermək lazımdır. Tamamilə doğrudur, çox təşəkkürlər. Bir də Aynur xanım, fəsil dəyişikliklərinin, yəni iqlim, klimat dəyişmənin nə dərəcədə arterial təzyiqimizə təsiri var? Bəli, fəsil dəyişiklikləri zamanı arterial təzyiqdə müxtəlif dəyişmələr qeyd oluna bilir. İndi qış fəslinə doğru gedirik. Yəni qış aylarında daha çox arterial təzyiqin yüksəlməsi halları qeyd olunur. Yəni xəstələr bunu özləri də hiss edə bilirlər. Çox vaxt deyirlər ki, yayda yaxşı idim, təzyiqim normal idi. Qış ayına gedəndən hiss edirəm ki, havalar soyuyandan təzyiqim də yüksəlir. Bəzi bunun səbəbi də odur ki, soyuq aylarda damarlarda daralmalar müşahidə olunur. Yəni bu da daha çox fiziki qanunlardır əslində. Dar yerdən qan daha böyük təzyiqlə keçir. Yəni arterial təzyiqin yüksəlməsi halları müşahidə olunur. Yay aylarında isə əksinə, yəni damarlarda genişlənmə halları müşahidə olunur. Ona görə təzyiqin düşməsi halları müşahidə olunur. Lakin yay aylarında və daha çox maye itirməyə bağlı olaraq qanda laxtalanma artır. Qanın qatılaşması gedir və bu da infarkt hallarının artmasına səbəb olan faktorlardan biridir. Yəni, tamaşaçılar buna xüsusi fikir verməlidir və fəsil dəyişikliklərinin əlaqədar mütləq, əgər bu xəstəlikdən əziyyət çəkirlərsə, həkimlərinə məsləhət etməlidirlər, mütləq həkimlərinə müraciət etməlidirlər ki, dərmanların dozasında və yaxud tərkibində dəyişikliklər ola bilər. Aysa, tamamilə doğrudur. Hətta burada mən düşünürəm ki, bir ipucuları da var ki, bunu da tamaşaçılarımıza çatdıra bilərik buradan. Deyək ki, fəsil dəyişikliklərinə əlaqəli bu artıq fiziki haldır, bu olmalıdır. Bəli. Əgər bu insanın fiziologiyasında bir şəkildə deyək ki, arterial təzyiq problemi vardırsa, fəsil dəyişkənliyində bu özündən asılı olmayaraq bu proses artıq biruzə verdirəcək və yuxarı rəqəmlər də görsənə bilər. O zaman belə bir halda müşahidə olunur ki, Aynur xanım, mənə razılaşarsınız. İnsanlar özü-özünün həkimidir. Deyək ki, bir dəfə kontrolda olur, bilir ki, təzyiqi var və təzyiq dərmanı atıram deyə bilir. Öz başına dozanı kontrol edirlər. Bəzən formulanı belə dəyişirlər öz başına, kimisə məsləhətlə. Bu olmaz, bu çox ciddi səhvdir, deyilmi? Əlbəttə ki, bəzən olur ki, mən təzyiqim, mən aşağı rəqəm gördüm, təzyiqin dozasını azaltdım. Təsir etmədi, getdim yuxarı. Sonra artıq təsir etmir mənə. Axı, dərmanı içirsiniz, bir neçə gün ərzində dərman təsir eləyir sizə. Ona görə aşağı rəqəmləri görə bilərsiniz. Dərmanlar, müalicələr təyin olunur ki, təzyiq qalxmasın. Bizi təzyiq qalxmasın.
tamaşaçılar çox vaxt deyir ki, yəni xəstələrimiz təzyiq qalxdı, saldım, amma narahatçılığım keçmədi. Yəni təzyiq qalxandan sonra salmaq artıq gecdir. Aha. Onu biz təzyiqi yüksəlməyə qoymamalıyıq. Bəli, müalicə edib təzyiqi yüksəlməyə qoymamalıyıq ki, çünki bir dəfə belə təzyiq yüksəlsə müxtəlif ağır fəsadlarla qarşılaşa bilərik. Bəlkə bu onunla əlaqəlidir ki, biz bəzən simptomatik müalicə ilə əsas müalicəni səhv salırıq. Əslində bir şəkildə düşünsən ki, tamam, ola bilər ki, təzyiq salıcı dərmanlar ilk öncə simptomatik təsir edirlər, amma doktorun verdiyi kompleks müalicənin içərisində o həm də müalicədir. Bunu bir an öncə yadımızdan çıxartmamalıyıq. Əslində bu çox ciddi bir ipuclarıdır burada. Və eyni zamanda qidalama hissəsi də çox aktualdır. Çünki indi biz əlaqələndirsək ki, soyuq aylarda bu fiziki qanunlara adekvatdır deyə bilə proses baş verir. Bir də var, isti aylarda isə əksinə damar daralması olmur deyə normalda təzyiq qalxmamalıdır. Amma nədən insanlarda təzyiq problemi isti aylarda da yaşayırlar və bəzən tənginəfəslik də bu işin içinə qoşulur. Bu ümumiyyətlə təzyiq olanlarda baş ağrısı və deyək ki, tənginəfəslik sanki yanaşı gedən bir çox müşahidə olunan əlamətlərdir. O zaman nə ilə əlaqəlidir ki, burada da qidaların yəqin öhdəsindən düşən pay var ki, ona da toxunardıq. Yəni belə az öncə də qeyd etdik ki, yəni biz Azərbaycan xalqı olaraq yağlı yeməkləri, ətli yeməkləri daha çox üstünlük veririk. Sanki belə deyirlər də çox vaxt ki, ət yeməyəndə doymuram. Bəli. Amma yəni təzyiqin qalxmağına təsir göstərən bir sıra faktorlar, qidalar da bundan biridir ki, xüsusən arterial təzyiqin yüksəlməsini istəməyən insanlar daha çox qırmızı ət deyil, balıq, toyuq ətinə üstünlük verməlidir. Tamamilə doğrudur. Yəni qırmızı ət xüsusən yağlı qoyun əti, yəni arterial təzyiqə təsir göstərir. Ümumiyyətlə xolesterin yüksəlməsinə təsir göstərir. Çünki doymuş yağ turşularıyla zəngin bir ət qidası bizə xeyirdən çox ziyan verəcək ki, biz doymamış yağ turşularıyla zəngin olan qidanı qəbul etməliyik. Yəni bəli, biz az öncə qeyd etdik ki, həyat tərzini düzgün həyat tərzi keçirməklə sağlam həyat tərzi keçirməklə arterial təzyiqi normallaşdırmaq mümkündür. Bu zamanda yəni daha çox toyuq, balıq ətlərinə, yəni ağ ətdən istifadə etməklə, daha çox meyvə tərəvəzə üstünlük verməklə, yəni ağır yeməkləri yox və daha çox yəni mövsümü uyğun meyvə tərəvəzinin istifadəsi və az-az tez-tez yemək məsləhətdir. Bəzən olur ki, saatlarla ac qalıb, sonra ağır yağlı yeməklər yedikdə yəni təzyiqin yüksəlməsi halları çox müşahidə olunur. Bir də ölkəmiz üçün xarakter olan xəmir yeməklərinin bəli, də əslində burada rolu var. Bəli, ağır xəmir yeməkləri də, yəni dediyim kimi, yenə ağır yeməklər və az qalıb birdən-birə ağır yeməklər, çünki çox vaxt deyirdi, yəni iş sistemimizlə əlaqədar olaraq deyir, həmən neçə saat vaxtım olmur yeməyə, ancaq axşamlar yemək yerim və bu bizim ən böyük düşmənlərimizdən biridir ki, yəni axşamlar hamı adətən evdə olur, axşamlar ağır yeməkləri axşamlar yeyir, amma bu düzgün deyil. Axşamlar daha çox meyvə tərəvəzə üstünlük versək, yəni sağlam qidalanmaya üstünlük versək, onun nə qədər faydalarını hər birimiz hiss edə bilərik. Təbii ki, bu belədir. Əslində, bura qoşuluram bu mövqeyinizə və tamamilə dəstəkləyirəm. Bir də belə bir məqam var ki, meqapolis həyat tərzindən heç birimiz sığortalanmamış olub. Bu və digər şəkildə biz tibb işçiləri olaraq, həkimlər olaraq özümüz də bəzən bu haldan qaça bilmirik ki, bütün günü gərgin işləm, biz gedib günümüzün axırında qida qəbul etməyə məcburuq və bu normaldır. Əslində, insan qidalanmalıdır. Amma baxın, əzizlərim, burada ən ciddi ipucu odur ki, biz nə yeyəcəyik, o önəmlidir. Geç saatlarında əslində belə bir stereotiplər vardı ki, 6-dan sonra yeməmək məsələsi yemirdi insanlar. Amma birdən bu qaydanı tamamilə darmadağın edib daha ciddi səhv qidalar qəbul edirlər. Əslində norması budur. 6-dan sonra da yeyə bilərsiniz. Siz yatmamışdan son 3 saat öncə yeyə bilərsiniz. Amma nə yediyiniz önəmlidir. Əlbəttə. Siz yeməyin qoyun ətini, yeyin, çox gözəl ətə balıq kebabını yeyə bilərsə, o heç bir problem verməz sizə. Biz görünür ölkə olaraq qan damar xəstəliklərinə və metabolik xəstəliklərə qazanmamızın səbəbkarı və günahkarı özümüzü. Qidalanma tərzimiz, həyat tərzimiz. Özümüzü günahkar. Dediyim kimi, daha çox yəni fiziki hərəkət, qidalanma ilə yanaşı fiziki hərəkət də önəmlidir. Bəli. Ən azından yəni hər gün gündə 30 dəqiqə mütləq hərəkət etmək, açıq havada piyada hərəkət etmək sağlamlığımız üçün çox xeyirlidir. Bəzən yəni daha çox evdar xanımlara aiddir. Deyəndə ki, fiziki hərəkət deyir ki, mən oturmuram ki, evdə bütün gün işləyirəm. Amma aid deyil, yəni oksigenlə təmasda olmaq. Mexaniki eyni hərəkətləri etmək fiziki hərəkətlər deyil. Bu kifayət deyil sağlamlığınız üçün. Yəni açıq havada, oksigenli havada ən az 30 dəqiqə və belə deyim də, lap belə gəzə-gəzə, lap yavaş yox, qaçmaq da yox, amma orta sürətlə hərəkət etmək mütləqdir. Yəni bu nə qədər müsbət təsir edəcək orqanizmə, yəni bir neçə dəfə onu istifadə edənlər, yəni bu hərəkətləri edənlər özləri hiss edəcək. Və həmçinin zərərli vərdişlərdən, yəni siqareti xüsusi qeyd etmək istərdim ki, bir siqaret 15 dəqiqə ərzində təzyiqin və ürək döyümünün artmasına səbəb olur. Düşünün ki, davamlı siqaret çəkən insanlarda damar daimi daralmış vəziyyətdə olur. Nikotinin təsiri deyil mi? Bəli, nikotinin təsirindən damar daimi daralmış vəziyyətdə olur. Yəni təzyiq yüksəlir və ürək döyümlər artmış olur. Və bu siqaretdən imtina edən insanlar özləri nə qədər özlərinə yaxşılaşma hiss edirlər. Bu fərqi özləri qeyd edirlər. Yəni baş ağrıları, digər narahatçılıqlar keçmiş olur.
Bəs alkoqolun nə qədər təsiri var? Yəni alkoqol da eyni dərəcədə çox yəni ziyanlı təsir göstərir ürək damar sisteminə və alkoqol qəbul edən insanlarda təbii ki, həddən artıq yemək yeməyə halları müşahidə olunur. Nəzərə alsaq ki, alkoqolun tərkibi insana polisaxariddir, yəni qlikemik indeksi yüksəkdir, ağır qidalar qrupuna girir. Çünki məsələn alkoqolun siqaretdən fərqli xüsusiyyəti bir odur ki, o ekstra daha çox kaloridir, siqaretdə bu yoxdur. Amma oxşar xüsusiyyətləri odur ki, tərkib olaraq səhv tərkib, ikisi də zərərli tərkibdir və alkoqol istifadə edəndə daha çox yemək istifadə edirlər. Ağır yağlı qidalar istifadə olunur. Yəni iki qat ziyanlı təsir olunmuş olur. Bəli. O yüzdən də yəni ziyanlı vərdişlərdən uzaq durmaq, sağlam həyat tərzini əlimizə bayraq tutsaq, sağlam qidalansaq, bu müalicə prinsipləri içərisində sanki profilaktikanı etmiş oluruq. Əgər arteriyal təzyiq varsa, bunun qarşısını almaq üçün ilk addımlarımızı atmış oluruq. İndi isə qısa bir fasilə elan edək. Şəkərli diabet və ürək damar xəstəlikləri əksərən yanaşı gedir. Çox vaxt şəkərli diabetli xəstələrdə biz baxdıqda görürük ki, yanaşı arterial hipertenziya da olur və ən çox ağırlaşmaları şəkərli diabetin yanaşı gedən patologiyalardan əsas yerdə duranın arterial hipertenziyadır. Və arterial hipertenziyanın gedişi şəkərli diabetin tipindən də asılı olaraq müxtəlif ola bilər. Tip 1, tip 2-dən. Burada xəstələrin yaşı da önəm daşıyır. Çəki artıqlığının olub-olmaması öz rolunu oynayır. Şəkərli tip, diabet tip 1-də əsasən arterial təzyiqin yuxarı olması böyrək mənşəli, nefrotik səbəblərdən daha çox olur. Ancaq şəkərli tip, diabet tip 2-də burada kardiometabolik proseslər öz rolunu oynamış olur. Belə ki, arterial artıq bədən çəki indeksinin olması, bədən çəki indeksinin 25-dən yuxarı olması, lipid profilində olan dəyişikliklər və bu kimi kriteriyalar məhz şəkərli diabet tip 2-də arterial hipertenziyanın yaranmasına gətirib çıxardır. Həmçinin arterial hipertenziyanın özünün yaranması artıq ürək damar xəstəliklərində xəstəliklərin özündə bir risk amili daşıyır. Həmçinin şəkərli diabetin diabetli xəstələrdə müxtəlif mikrovaskulyar damar patologiyalarının, damar problemlərinin yaranmasına birbaşa yol açır. Belə deyərdim ki, xəstə müraciət etdikdə sözsüz ki, rutin yoxlamadan keçməlidir, arterial təzyiqə baxılır. İlk dəfə müşahidə olunanda ki, arterial təzyiq yuxarıdır, biz bunu mütəmadi olaraq xəstəyə evdə yoxlanılması tapşırılır və bir neçə müddət ərzində müayinə nəticəsində görülür ki, əgər arterial təzyiq yuxarıdırsa, artıq burada diaqnoz qoyulub və müalicəyə başlanmalıdır. Ümumiyyətlə demək istərdim ki, arterial təzyiq yuxarı olan şəxslərdə daha diqqətlə həm müalicəyə yanaşılmalıdır. Burada fiziki aktivlik çox önəmli rol oynayır və qidalanma tərzinin düzgün seçilməsi. Sözü ki, burada duzun, natrium, yəni duzun miqdarı azaldılmalıdır. Heyvan mənşəli yağlar nisbətən rasiondan çıxarılmalıdır, azaldılmalıdır. Daha çox bitki mənşəli yağlardan üstünlük təşkil etməlidir. Sonra qidalanmada daha çox meyvə, tərəvəz, balıq məhsullarına üstünlük verilir və öz-özlüyündə bu pəhrizin saxlanılması həm qlikemiyanın, qanda şəkərin səviyyəsinin normallaşmasına kömək edir, həmçinin lipid profilinin tənzimlənməsində müəyyən rol oynayır və lipid bununla yanaşı sözsüz ki, həm düzgün qidalanma, həm fiziki aktivlik birinci növbədə, amma farmakoloji terapiyanı da yaddan çıxartmaq lazım deyil. Çünki mütəmadi olaraq patient, əgər arterial hipertenziya diaqnozu qoyulubsa, sözsüz ki, gündəlik preparat qəbul edilməlidir. Ola bilsin ki, burada hər hansı bir preparatın, hər hansı bir tabletkanın köməyi olmasa, burada artıq ikili terapiya yeri gəlsə, üçlü terapiya getməlidir və məqsəd arterial təzyiqi normal saxlamaqdadır. Və randomizə olmuş klinik tədqiqatlar göstərilib ki, şəkərli diabeti olan xəstələrdə arterial təzyiqi müəyyən hüdudda saxlamaq çox vacibdir. Burada yuxarı hədd, sistolik təzyiq dediyimiz yuxarı hədd 140-ı aşmamalıdır və aşağı dediyimiz diastolik həddə 80-dan yuxarı olmamalıdır, yəni 140-80 arasında. Bəzi gənc pasientlərdə biz yuxarı həddi 130 da götürə bilərik, amma bunun nə qədər ki bu səviyyədə saxlanılması və uzun müddət normada qalmalıdır ki, şəkərli diabetdə damar patologiyaları ağırlaşmaların qarşısını alına bilsin. Belə ki, həm ürək damar xəstəlikləri, müxtəlif insultdur, nefropatiyanın yaranmasının qarşısını almaqdan ötürü mütləq sürətdə təzyiqə nəzarət lazımdır. Qısa
qısa fasilədən sonra yenidən studiyamıza qayıdırıq ki, mövzumuzu müzakirə edək. Və sonraki etaplar, yəni doktorun kontrolundadır, müalicəsindədir, növbəti addımlar nə olur? İlk öncə sizin sözünüzə dəstək olaraq onu qeyd edim ki, biz az öncə arterial təzyiqin təsir göstərən risk faktorlarının bir neçəsini qeyd etdik. Bu risk faktorlarının sadəcə ikisini dəyişmək əlimizdə deyil, yaş və cins. Digər faktorlar dəyişmək öz əlimizdədir, yəni sağlamlığımızı qazanmaq və qoruyub saxlamaq öz əlimizdədir. Və sizin sualınıza qayıdım ki, yəni arterial hipertoniyanın yəni təzyiqi ölçdük, yüksək rəqəmlər əldə etdik, anamnez topladıq və sonrakı müayinələr lazımdır ki, bizə yəni fəsadlarını müəyyən etmək üçün, səbəblərini araşdırmaq üçün. Bunun üçün biz müxtəlif üsullardan, instrumental və laboratoriya üsullardan istifadə edirik. Burada ilk növbədə elektrokardioqrafik müayinədən istifadə edirik. Yəni bu hamımızın bildiyimiz sadə bir müayinə üsuludur. Bəli, EKG qan dövranında və ürək ritmində olan dəyişikləri müəyyən edirik və ilkin mərhələdə bizə müəyyən məlumatlar verir. Yəni təzyiq xəstəsi olan insanlarda nə kimi dəyişikliklər var, onları müşahidə etməyimizə imkan verir. Xəstələr çox vaxt bunun el arasında ürək genişlənməsi kimi qeyd edir. Əslində, divar qalınlaşması, yəni hipertrofiya əlamətləri müşahidə olunanda kardioqramada biz bunu müşahidə edə bilirik. Və kardioqrama yəni hər zaman informativ deyil. İlkin mərhələdə bizə yetərincə məlumat verir, amma hər zaman ətraflı məlumat vermir. Onun üçün digər mərhələdə biz exokardioqrafik müayinədən istifadə edirik. Bu, ürəyin ultrasəs müayinəsidir. Yəni, heç bir ziyansız müayinədir və çox vaxt xəstələr sual verir ki, şüalanmaya görə narahat olurlar. Yəni, ultrasəs dalğalarına əsaslandığı üçün heç bir şüalanma halları qeyd olunmur. Və biz exokardioqrafik müayinə vasitəsilə ürəyin divarını, boşluqlarını, qapaq aparatını, ürəyin yığılma qabiliyyətini müəyyən etmiş oluruq. Yəni həm arterial təzyiqin yüksəlməsinə səbəb olan hallar varsa onları müəyyən etmiş oluruq. Həmçinin yüksəlmiş arterial təzyiqin təsirindən baş verən ağırlaşmaları qeyd etmiş oluruq. Yəni qapaq aparatında, ürək divarlarında olan, ürək boşluqlarında olan dəyişikləri müəyyən etmiş oluruq. Həmçinin müxtəlif instrumental müayinələrdən, yəni qan analizlərindən istifadə olunur ki, qanda xolesterinin göstəricilərinə baxılır, mütləq vaxtalama müddətinə baxılır. Yəni bu göstəricilər bizə yetərincə məlumat verir. Yəni, tamam, doğrudur. Və eyni zamanda, yəni ki, bioloji təbabət klinikasının öz xüsusi bir yanaşma tərzi var ki, bu bioloji tənzimləyici terapiyadır. Burada da rolu varmı? Deyək ki, hipertoniya xəstəliyində bioloji təbabət klinikasının hansı şəkildə fərqli müalicə üsulları vardır? Yəni, bioloji tənzimləyici təbabət xronik ürək xəstəlilərinin müalicəsində məşğul olur. Xronik ürək. Bəli, yəni xronik xəstəlilərin müalicəsində məşğul olur, həmçinin xronik ürək xəstəlilərinin müalicəsində məşğul olur. Belə deyim ki, bioloji təbabətdə müalicə mərhələlər üzrə aparılır, üç mərhələdə aparılır. Birinci, drenaj detoksikasiya mərhələsidir. Yəni bu zaman həm xəstəlik nəticəsində, həm də uzun zaman istifadə olunan dərmanların toksiki zərərləri orqanizmdən kənarlaşdırılır. İkinci, immun hormonal sistemin bərpası gedir ki, az öncə qeyd etdik ki, müxtəlif hormonal xəstəliklər, yəni qalxana bənzər vəzin xəstəlikləri, şəkərli diabet xəstəliklərinin yəni bu sistem bərpa olunur. Bəli, üçüncü isə zədələnmiş orqana uyğun suis orqan preparatlarla zədələnmiş orqanın bərpası aparılır. Yəni mərhələlərlə aparılır və müəyyən zaman ərzində aparılır. Belə bir fikir müəyyən olunub ki, yəni əgər dərman nə qədər tez təsir göstərirsə, o qədər yüksək toksikidir. Yəni kimyəvi dərmanlar tez təsir göstərir, toksiki təsirlər də təbii ki, yüksəkdir. Bioloji təbabətdə isə dərmanların yəni əlavə zərərli təsirləri yoxdur və zamanla mərhələlərlə müalicə aparılır. Yəni belə qeyd edim ki, bir insan ürək xəstəliyindən uzun müddət əziyyət çəkdikdə, müxtəlif illərlə, yəni xronik ürək xəstəliyindən əziyyət çəkən insan və yaxud da arterial hipertoniyadan əziyyət çəkən insan müxtəlif dərmanlar qəbul edir. Həm xəstəlikdən, həm dərmanların təsirindən, yəni dedik ki, böyrəklərin, qaraciyərin, ürəyin funksiyası pozulur. Ətraflarda ödəmlər toplanmış olur. Yəni aşağı ətraflarda deyək ki, ödəm toplanmış olur. Bu həm estetik cəhətdən xoş olmayan görüntü yaranır, həm getdikcə artır dərinin funksiyasını pozur. Artıq o xəstəlikdən əziyyət çəkən insan hərəkət etmək istəmir, hipodinamiya yaranır. Həmçinin depressiv hal yaranır, artıq hərəkət məhdudluğu yaranır və çəki artıqlığı yaranır və bu xolesterin yüksəkliyinə gətirib çıxarır. İkinci olaraq ürəyə yük düşür, yəni qüsurlu dövran yaranmış olur. Və biz bu qüsurlu dövranı bioloji tənzimləyici təbabət vasitəsilə qıra bilirik. Həmçinin bioloji təbabət klinikasında azonoterapiyadan və plazmaferezdən istifadə olunur ki, azonoterapiya maddələr mübadiləsini yaxşılaşdırır, xolesterinin miqdarının azalmasına kömək edir. Həmçinin plazmaferezdən istifadə edirik biz yüksək təzyiqli xəstələrin müalicəsində. Yəni plazmaferez vasitəsilə biz xolesterinin qanda miqdarı azaldılır və bu bizim müalicə müddətimizi 2 dəfəyə qədər azalda bilir. Yəni dərmanlarla biz daha uzun müddətdə müalicə aparacaq olsa, plazmaferez vasitəsilə 2 dəfəyə qədər müalicə müddətimiz azalmış olur.
Çox gözəl. O zaman Aynur xanım, sizin klinika olaraq və peşəkar həkim kollektivi olaraq bu işdə uğurlar arzulayıram və düşünürəm, bugünkü hipertoniya simptom kimi baxılan bir tibbi ad hipertoniya ilarisində arterial təzyiqin yüksəlməsi patologiyasına biz artıq xəstəlikdir deyə bəlkə də çağırış etdik və artıq indi məqamdır ki, biraz tövsiyələr də verək əhalimiz üçün. Nə tövsiyələriniz olardı bu istiqamətdə ki, profilaktikada da onlara yardımcı olsun? Yəni, ilk öncə hər zaman qeyd etdiyimiz kimi düzgün sağlam həyat tərzi, yəni bunun üçün də düzgün qidalanma, fiziki aktivlik, yəni mümkün qədər hərəkət edə bildiyimiz qədər hərəkət edək. Ən azından yəni, çıxıb hərəkət etmək imkanımız yoxdursa, ofis daxili işdirsə, ən azından liftdən deyil, pilləkənlərdən istifadə etmək də bir vasitədir, yəni bir hərəkət aktivlikdir. Həmçinin əgər bir xəstəlik varsa, onun vaxtında həkimə müraciət etmək, vaxtında düzgün yanaşmaq, yəni ötəri yanaşmamaq, dərman təyin olunursa bir dəfə qəbul edib, bir dəfə qəbul etməmək və yaxud dieta, yəni pəhriz təyin olunursa ona düzgün riayət etmək lazımdır, sağlam qidalanmaq lazımdır və ən çox da xüsusən ailəsində irsi meyilli olan insanlar vaxtında həkimə müraciət etməlidirlər. 40 yaşın, xüsusən də burada 40 yaşın üstündə olan siqaret çəkən insanlar, yəni vaxtı-vaxtında heç olmasa arterial təzyiq ölçülməlidir, həkimə müraciət olunmalıdır. Çox gözəl və bu hissədə mən də bir dietoloq olaraq bu cür mövqəmi bildirmək istəyərdim ki, əhali arasında belə bir tendensiya da var. Hər kəs əgər arterial təzyiq olmasın, ondan müdafiə olunurmuş kimi öz başına deyək ki, bir sıra bitki dəmləmələrini içirlər. Bu ədviyyatlarla bir yerdə limondan bol-bol istifadə olunur. Mən deyərdim ki, əslində buna ehtiyac varmı? Yoxsa qara çayı az içməklə, biz bitki, normal bitki çaylarına üstünlük verməklə və çayın yanında limon qəbul olunar, müəyyən yeməklərin yanında limon qəbul olunar, amma ekstradan sadəcə müəyyən içki növü kimi limonlar, xüsusi çaylar hazırlayıb içməyə, buna ehtiyac varmı? Xeyr, onlar düzgün deyil. Çünki yenə dediyim kimi, hər şeyin artığı zərərdir. Bəli, yəni, hər şeyin düzgün istifadə etmək lazımdır. O qeyd etdiyimiz bitki dəmləmələrin də ayrı-ayrı adlarını qeyd etmirəm. Bəli. Onların hər biri, hər bir orqanizmə fərdi təsir göstərir. Bəli. Bir orqanizmdə ola bilər ki, məsələn, biz bu bitkini təzyiq salıcı kimi biliriksə, o orqanizmdə bəzən mən ətrafımda da gördüyüm insanlar var ki, əksinə təzyiqin yüksəlməyinə səbəb olur. Yəni, hər şeyin qədərində istifadə etmək lazımdır. Necə ki, dahi Nizami Gəncəvi söyləyib ki, bir saflı, bir inci saflığı varsa da suda, çox içiləndə dərd verir o da. Hətta suyun belə dozası çox olarsa, o bizdə problemlər yarada bilər. Çox təşəkkürlər edirəm bu cür mövzunu müzakirə etdiyimiz üçün. Aynur xanım, təşəkkürlər, çox sağ olun. Dəvətiniz üçün mən təşəkkür edirəm, sağ olun. Sağ olun. Bax, Elif, hara qəşdin? Əlinlə tut, ay, sağ ol. Bioloji təbabət fərqli düşünür. Fərqli düşünmək isə fərqli olmaq deməkdir. Bioloji təbabət klinikasının həkimləri akademik təbabətdə əldə etdikləri bilikləri və bioloji təbabətdə olan yenilikləri öz təcrübələrində effektiv şəkildə tətbiq edirlər. Bioloji təbabətə əsasən insan orqanizmi özünü tənzimləmə imkanlarına malik olan vahid biosistemdir. Bioloji təbabət xroniki xəstəliklərin müalicəsində insanın öz-özünü tənzimləmə, müdafiə, sağaltma qabiliyyətini bərpa edir və xəstənin fərdi xüsusiyyətləri əsas götürülür. Bu səbəbdən də bioloji təbabət xəstəliyi deyil, xəstəni müalicə edir. Bioloji təbabətdə müalicə üçün istifadə olunan dərman preparatlarının heç bir əlavə təsiri yoxdur. Çünki onların miqdarı insan orqanizmində olan bioloji prosesləri idarə edən bioloji maddələrin miqdarındadır. Ağrı və xəstəlik insan orqanizmi üçün yaranıb. Lakin buna baxmayaraq, bəşər övladı daima bu arzuolunmaz qonağa qarşı mübarizə aparır. Biz də antivirus olaraq bugün hipertoniya xəstəliyi və onunla mübarizədən danışdıq. Və unutmayaq ki, sağlamlığımızın qarantı bizim sağlam həyat tərzimizdir.